Qubadlı döyüşü və ya digər adı ilə Qubadlı uğrunda döyüşlər. 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmiş Qubadlı rayonunun azad edilməsi məqsədi ilə Azərbaycan Silahlı Qüvvələri tərəfindən 2020-ci il oktyabrın 22-sində başladılan hərbi əməliyyatlar. Qubadlı rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən 1993-cü il avqust ayında işğal edilmişdi. Rayon işğal edilərkən bir şəhər və 93 kənddən ibarət idi. 2020-ci il sentyabrın 27-sində başlayan 2-ci Qarabağ müharibəsi zamanı rayonun şərqində yerləşən Cəbrayıl rayonunda düşmən qüvvələrinə sarsıdıcı zərbə vurulması və cənubda yerləşən Zəngilan rayonunda qısa müddətdə aparılan uğurlu əməliyyatlar Azərbaycan Silahlı Qüvvələri bölmələrinin Qubadlı rayonunun inzibati hüdudlarına çıxmasına şərait yaratdı. Qubadlının azad edilməsi üçün aparılan hərbi əməliyyatlar zamanı Qubadlı rayonunun bir şəhəri və 41 kəndi işğaldan azad edildi. İşğaldan azad edilən yaşayış məntəqələri Qubadlı şəhəri, kəndlər isə Alaqurşaq, Kürd Mahruzlu, Muğanlı və Zilanlı, Çay Tumas, Əfəndilər, Molla Bürhan, Padar, Sarı Yataq, Yusif Bəyli, Xanlıq, Əbilcə, Qiyaslı, Qilican, Qavdadıq və s. kimi kəndlər işğaldan azad edilmişdir.